Uzun süre fasilədən sonra bir neçə mahnıları bəstələmişəm, şeirləri götürüb bəstələmişəm. Mən indi orada bir mahnıya daha çox üstünlük vermişəm ki, dünyada yaşayan bütün türk dilli xalqların hamısını birliyə çağırmışam, yəni o mahnımla. İnşallah onu da dinləyəcəksiniz. Dünyaya səs salan türküm Azərim, ulu yöndərimiz ata Heydərim. Dünyaya səs salan türküm Azərim,